serv həssasikan problemadır qanrız qorpes asq. Birnitsiya müharibədə məğlub olduq və bütün sahələrdə böhran yaşayırıq. Belə böyük fəziyanın baş verdiyi hər bir ölkədə yalnız bir həll yolu var. Buna səbəb olan hökmət getməlidir. Bunu Ermənistan prezidenti Armin Sarkisyan Moskvadakı Erməni icması ilə görüşdə bildirib. Birincisi demoqrafik müharibədir. 1994-cü ildəki atəş-yəştən sonra əhalidə artım olmadı. Bir əsgər sərhəddə dayandığıda daim arxasındakılara baxır. Arxasında heç kimin olmaması güclü düşüncəli bir əsgər üçün belə çətindir. Əraziyə insanlar yerləşdirmək lazımdı, deyə Ermənistan prezidenti bildirib. Sarkisyan qeyd edib ki, bu gün biz Ermənistanda birləşmək əvəzinə bir-birimizə hücum edirik. O həmçinin Ermənistan hökumətini istifaya çağırır. Hökumət getməlidir. Əgər siyasətçi güclüdürsə, daha sonra geri qayıda bilər. Əvvəlki seçkilər 2 il yarım əvvəl ölkə tamamilə fərqli olduqda keçirilib. İndi biz başqa bir ölkədə yaşayırıq. Bəhranı meydandakı insanların sayı ilə qiymətləndirmək olmaz. İstənilən halda böhranı yalnız meydanda toplananların sayı ilə qiymətləndirmək lazım olduğu ilə razı deyiləm. Meydanda ümumiyyətlə heç kim yoxdusa, o deməkdir ki, böhran yoxdur, deyə prezident əlavə edib. Ermənistan prezidenti bildirib ki, bu vəziyyət bir ölkənin və ya bir dövlətin deyil, bir millətin insan hüquqları, psixoloji, maliyyə-iqtisadi, humanitar böhranıdır. Bütün ermənlər Qarabağa qayıdacaq, bəziləri Ermənistanda qalacaq, kim onların qayğısına qalacaq? Dear President əlavə edib. Elvin Cərlonoğlu Bakı təbə. Paterasm qaruğə varıl miayn aypəducuna, vərə hamakarkayinə.